Sizcə bəs güclü qadın nə deməkdir? Bu bir məcburiyyətdir, yoxsa seçimdir? Bilirsiniz Gülər xanım, güclü qadın olmaq bir belə deyək, məcburiyyətdir. O bir seçim deyil. Xoşbəxt qadın olmaq var ikən niyə lazımdır güclü qadın olmaq? Niyə güclü qadın olmalıyıq ki biz? Qadın məncə güclü qadın olmaq prinsipi ilə yaşamamalıdır ki, mən güclü olmalıyam və s. və ilaxır. Biz niyə güclü olmağa çalışırıq? Qadın yaradılışı, fitrəti güclü olmaqdan ötürü deyil. Niyə görə bu sözü deyirəm? Məsələn, hər hansısa bir kişinin, qadının fizioloji gücü təbii ki, eyni tərəziyə qoyula bilməz. Amma mental olaraq götürəndə qadınlar məsələn hər zaman o kişiləri də o durumdan toparlayırlar, hər hansısa bir mental çöküşü olanda və s. və qadınlar duruma, o dəqiqə, yəni evin qadını, evin xanımı duruma əl atanda artıq belə deyək də hər bir şey balansa salmaq mümkündür.